Ne vaktan gözlüyorsunuz burada? Kardeş, dünen 8'de. Dünen teyzenden. Dünen teyzenden. Ben dünen teyzenden vurdum. 3-4 sefer. Sahada bakmışam. 1 saat 50 dakika 2 nefere zad verirler kart. Ondan sonra gözde, sonra bizden bir nefer girip 40 dakikadan sonra girip içeri ki oturup orada çunağa bakırlar, marojunu yiyirler, ne bileyim peyraşkı yiyirler. Sonra da AB'de çıkıplar, AB'den de sonra saat 4'de, saat 7'de de bağladılar. Siz de bir dedik ki verin, çıktı çölde. Buranın komisyonun sədriydi, kimiydi. Çıxdı dedi, narahat olmayın, gecə 12'de olsa hamısını paylayıb qutaracaq. Saat 7'ydi, bağladılar, dedi, sor, gedin sabah tezden. Bugün tezden de 7'den gəlmişik, bıçağı kimi hələ bir nəfərimizi aldı. Seçki kampaniyasının başlamasına baxmayaraq, artıq bilirsiniz ki, 3 saatdan çox düşür seçki prosesi başlayıbdır. Burada gördüyünüz insanlar Ümid Partiyası və özləri tərəfindən irəli sürülmüş müşahidəçi şəxslərdir ki, onlara bu sahada qədər təqdim olunmuyor müşahidəçilik vəsiqəsi. 2 saat bundan öncə mən dairə sədrinin qəbulunda oldum, Nürəddin müəllimin və ona bildirdim ki, bu açıq seçki məcəlləsinin tələblərinin pozulmasıdır. Bu insanlara ən gecə dünəndən bu vəsiqələr təqdim olunmalı idi ki, onlar seçki prosesi başladığı andan seçkinin gedişini müşahidə edə bilsinlər. Nürəddin müəllim bildirdi ki, dairə sədri, bizim digər vacib işlərimiz var. Biz o işlərlə yanaşı çalışacağıq ki, bu işi də həll edək. Amma yenə təkrar edirəm ki, 3 saatdan artıq vaxt keçməsinə baxmayaraq, bu insanlar hələ də burada dairənin ərazisində gözləyirlər ki, onlar özlərinin müşahidəçilik vəsiqəsini alıb, ezam olunduqları məntəqələrə gedib seçki prosesini müşahidə edəcəklər. Açığı bu faktın 65 nəfər burada şəxs var, müşahidəçilik vəsiqəsini gözləyən şəxs var. Onlardan 35 nəfəri Ümid Partiyası tərəfindən müşahidəçiliyi irəli sürmüş şəxslərdir. 30 nəfər isə öz tərəfindən namizədliyi irəli sürülmüş müşahidəçi şəxslərdir. Bu faktın özü sübut edir ki, artıq 90 saylı seçki dairəsi ərazisində keçirilən təkrar seçkilər də heç də ürək açan nəticələrlə olmayan. Çünki dairə ərazisində yaranan digər o negativ hallar da göstərir ki, əvvəlki seçkilərdə olduğu kimi yenə də əvvəlki tərkibdə təsdiq olunmuş 90 saylı seçki dairəsi tərkibi növbəti dəfə yenə alışqan olduğu saxta seçkilər keçirəcəkdir. Bizə artıq siqnallar daxil olmağa başlayıbdır. Mən konkret adlar da çəkə bilərəm. 10 saylı və 9 saylı məntəqələrin ərazisində karusel əməliyyatları həyata keçirilir. 19 saylı məntəqə ərazisində bizim nümayəndələri provokasiya çəkərək onları polis şöbəsinə aparıblar artıq. Seçkinin gedişatına mani olur. Amma bir nəfər aparıblar 19 saylı məntəqənin ərazisindən. Amma qeyd elədiyim kimi 2 məntəqədə artıq karusel prosesi gedir. Ama siz bana ses yazdı, ses sayfasında da imkan vermezsen, ikinci de
Mənimlə nə məsələ? Siz mənim oğlum yerindəsiniz. Məndə deyirlərsə eşitməlisiniz. Siz direktorsunuz? Məntəqəni tərk edin. Direkt məktəb direktorsunuz deyirlər. Məktəbin binasında ümumiyyətlə məktəb direktoru olmalı deyil. Qanunvericilə uyğun olaraq məktəbi tərk etməli. Mən ona tələb etdim bunu. O mənə kobud şəkildə cavab verərək məni məktəbin binasından qovacağı ilə təhdid elədi. Son xəbər, hətta xəbərdarlıqlarını belə bildirdi. Mən o dəfələrlə desəm deyim, SK-ya da müraciət elədim. Mərkəz seçki komissiyasına müraciət etdim. Mərkəz seçki komissiyası da təsdiqlədi mənim dediklərimi. Ondan sonra burada zəng elədilər dairədən. Təbii ki, Mərkəz seçki komissiyası dairə seçki komissiyasına dedikdən sonra dairə seçki komissiyası zəng edir müəllimə. Müəlliməyə zəng elədi. Mənə qarşı etdiyi qanunsuzluqları gözümün qabağında qulağım eşitdikdə dandı. Mən deyirəm ki, mən eşidirəm sizə. Dediklərinizi eşidirəm, lütfən təqsib etməyin dediklərinizi. Yəni mən heç müşahidəçilərə ümumiyyətlə imkan vermirlər. Vəsiqələrə baxmağa güclə vəsiqəyə baxıram, məşvərəçi sənədindən istifadə edərək güclə baxıram. Deyirəm mənə ünvanı deyin, ünvan demək istəmirlər, gizlədir ünvanı ağzı ilə deyin. Məsəl üçün mən artıq sizincə burada qarşıdırma yaratmağa çalışırlar. Qarşıdırma yaratmağa çalışırlar ki, Xoçaya gəlməzlik yaratmağa çalışırlar ki, bizi çıxartsınlar burada. 5 sayılı məntəqə, 1 sayılı məktəbdə yerləşir Səmət Qarın adına, 1 sayılı məktəb, 5 sayılı məntəqə. Mən demişəm, məntəqə sədri Vaqif Bayram. Siz nə bu şəxsiyyət vəsiqəsi? Yox, yox, yox. Sadəcə bəli, mən şəxsiyyət vəsiqəsi heç kim bura buraxmıram. Bu qanunvericilikdə də var. Yoxdur qanunvericilikdə. Mən qanun, mən qanundur. Mən şəxs, insanlar şəxsiyyət vəsiqəsini bir tanıyıram. O müxbir vəsiqəsi yox. Xahiş edirəm. Mən xahiş edirəm şəxsiyyətsizdir. Mən xahiş edirəm. Şəxsiyyət vəsiqəsini. Bəli, yox, mən şəxsiyyətim də var. Onu təsdiq edir şəxsiyyətim. Mən mübahisə edəm. Bəli. Mən sözümü deyirəm ki, burada bizim şəklimizdə var. Mən şəkil də orada. Mən gözüm qocalıb göz görə bilmirəm. Ha, o sizin problemi. Yox, mən şəxsiyyət vəsiqəsiz sizi qəbul eləmirəm. Necə jurnalistlərin haqqı var pres kartı? Şəxsiyyətsi təqdim edir. Pres kartı var. Siz nə danışırsınız? Şəxsiyyət də yox, yox. Şəxsiyyət. Yeni Müsavat qəzeti pres kart hər bir şey. Kim deyir onu? Mən deyirəm. Hansı qanunvericilər göstərin. Mən bütün qanun axtarıram da mən seçim. Siz qanunsuzsunuz da belə sayılır. Siz düzgün hərəkət eləmirsiniz. Yox, yox. Mən təbə sadəsiz siz deyirsiniz. Müəllim. Mən vaxtım yoxdur. Mən başa düşürəm. Siz hansı 10-cu mərtəbədə belə problem yaratdılar? Onu da həll edin. Yəni yox, yox. Gəlin dairədən zəng edin. Gəl dairə deyin başdır. Dairədən desinlər. Müəllim. Xahiş edirəm çöldə gözü. Dairəni bilmirsiniz. Mən sizin müdaxiləniz ola bilməz. Mən xahiş edirəm. Mən sizə keçmişəm. Məntəqə sədrisə dolları Plinter'de zaten şeyine çıkardılar. Sen gir. Siz zengin ettirin, ben zengin ettirin. Pres kart tavrı ayrı yere girebilir ya. Kaç edelim. Oldu mu? Xahiş edirəm. Siz üniversitənin hüququnu niyə pozursunuz? Niyə pozursunuz? Siz də mənim seçki keçmək bu vəziyyəti pozursunuz. Mən durmuşam burada jurnalist vəsiqəmi göstərirəm. Mən pozursunuz, mən seçki keçirəm. Xahiş edirəm. Siz niyə icazə vermişsiniz? Yox, mən şəxsiyyət vəsiqəsi tələb edirəm. MSK-dan deyilib. Kardeşim, şəxsiyyət vəsiqəsi tələb edir. Kardeşim, mən kimisə göstərişini eşitdim. Aydındır. Hansı qanun? Dövlət qanunu vericiyi. Hansı qanun? Göstərin bizə zəhmət olmasa qanun vericiyi. Qanunda göstərin ki, jurnalistə şəxsiyyət vəsiqəsindən buraxır. Pres kartdan yox. Göstərin zəhmət olmasa. Gələn şəxs şəxsiyyət vəsiqəsi. Kim deyib onu? Mənim 10-cu məntəqədə. Səhər saat 6:50-də məntəqəyə girəndə artıq məntəqənin qapıları açıq idi. İradımızı bildirdik. Hamısı 15 nəfər töküldü mənim üstümə. Bir nəfərimizi burada qovaladılar. Digər xanımımıza diqqətsizlik elədilər, tənqid elədilər. Hətta deyərəm, təhqir elədilər. Komissiya üzvləri tərəfindən birbaşa cəmaatın içərisində durub deyir ki, yeri pərəstlik salırlar burada. Gedin siz Füzulidən səssiz verin. Biz artıq namizədimizi seçmişik. Ultrabənövşə şüalardan istifadə olunmur. Mürəkkəbdən barmaq vurmaqdan istifadə az olunur. Məntəqə komissiya üzvləri müşahidəsilə çıxıb çöldən adamlar məntəqəyə gələndə onları təlimatlandırırlar ki, Cavid Osmanova səs versinlər.